Hoş gördük əziz şagirdler, əziz balanlar. Üzürü səhvdən çalışma yarım, dərs yarımsı kalmıştı. Dördüncü çalışmadan başlayaq. Deməli, cədvələ əsasən aşağıdakı sualları araşdırın. Hesablamanı kalkulatorla yerinə yetirin. Biraz böyük hesablamalar olur. Ona görə bu formada deyin. Məsələn, birinci bank illik faiz artımı 15%'dir. Məbləğ 3000 manatdır. Müddət 1 aydır. İllik 15% isə 1 ay ilə çevirəndə 12'de 1 ilə olacaq. Faiz düsturun növü isə sadə. Sadə faiz artımı ilə bunu tapaq. Deməli, illik faiz R bərabər 15%. Məbləğ ilkin məbləğ 3000 manatdır. Müddət 1 ay. N bərabər 1 ay. 1 aydır. İlli faiz artımı 15% olduğundan bunu 12'de 1. 1 il 12 ay olduğundan 12'de 1 ilkin götürəcəyik. Sonra faiz düsturunun növü sadə. Sadə faiz artımı düsturu ilə bunu neynəməliyik, həll etməliyik. S bərabər. S 0 vur. 1 üstə gəl. R vur. N böl 100. Deməli, S0 3000 vur 1 üstə gəl. Məxrəcdə 100. Sürətdə R vur N. Yəni 15 vur 12-də 1. Bunu yazıq 12-də 1. Mötərizəni bağlayaq. Bunu əvvəl mötərizənin içərisini həll eləyə bilərik. Sonra, məsələn, 3000-i vurarıq bunun cavabına. Və yaxud başqa cür deyə bilərim. 3000-i vururam 1-ə. Eləyir 3000. 3000-i vurarım. Bax, bu kəsirə. 3000 vur. Həmin bu kəsir. 12-ni göndəririk məxrəzə. Məxrəzə olur 12 vur 100. Sürətdə isə neçə? 15. Və salam. Çalışmanı həll edək. 15 ilə 12 gedir ixtisar. 3-ə gedir. 5 dəfə, 4 dəfə. 100 ilə 3000 hərəsindən 2 sıfır sildik. 30-u bölürəm 4-ə. 2 dəfə bunda. Daha da 30-dan 4-ə 2-yə ixtisar aparırım. 2 dəfə bunda, 15 dəfə bunda. Bərabər. 3000 üstə gəl. 15 vur 5, məxrizdə də 2. Vur 5 böl 2. 15-i 5-ə vururam 75. 75-i 2-yə bölürəm. 37 tam 10.5. 3000 üstə gəl. 37 tam 10.5. 3000 də üzərinə 37 tam 10.5 gəldikdə 3037 tam 10.5 edir. Deməli, birinci A bəndə deyir ki, birinci və ikinci banka verilmiş şərtlərlə faiz artımı ilə qoyulan məbləğ müddətin sonunda hansı məbləğə çevrilir? Biz birincini tapdıq. İndi ikincini tapaq. Görək ikincidə nə deyir? Faiz, daha doğrusu bir deyir, müddət 12 aydır. Yəni, 1 il. Faiz 11 tam 5 faizdir. Məbləğ 3000 manatdır. Bizə deyir, sadə düsturundan yazın. S-i tapaq. Sadə düstur yenə budur. S bərabər. S0 vur. 1 üstə gəl, R vur, N böl 100. S0 yenə 3000. 1 üstə gəl, R vur, N. R 11 tam 5, N də 1. 11 tam 5. Vur 1. Məxrəzində isə 100.
Bunu burada mötərizə ilə həll etmək daha sərfin yer. Baxaq, bunu buzur. 3000 vur. 1 üstə gəl. 11,5-i 100-ə bölürəm. Çünki 11,5-i 1-ə vuran deyil, özü edir. 11,5-i 100-ə bölürəm. Eləcə 0 tam 1000-də 115. Yəni 3000 vur 1 ilə bu ədədi toplayanda olur 1 tam 1000-də 115. 3000'i bu ifadəyə vurduq da, daha doğrusu 1 tam 1000-də 115-ə. 3 dəfə 5 15, 1 yad da 3 dəfə 1 3, 1 yad da 4, 3 dəfə 1 3, bu da 3. Və salam, bu ifadəni buna vurduq da cavab edir bu. Bizə deyir ki, faiz artımı ilə qoyulan məbləğ müddətin sonunda hansı məbləğə çevrilir? Demir, A bəndində birinci məbləğ, bayaq tapdıq onu. 3037 tam. Tam onda 5. Bu birinci məbləğ. Birinci bankdakı məbləğ, daha doğrusu. İkinci bankdakı məbləğ isə elədir nə? 3345 manat. Və salam. İndi üçüncü və dördüncü. B bəndinə baxaq. Üçüncü və dördüncünü istəyir bizdən. Baxaq üçüncüyə. R 12,5%. Məbləğ 5000 manat. İlk məbləğ 5000 manat. Müddət 2 il. Mürəkkəblə yazaq. S bərabər. S 0 vur. 1 üstə gəl R bölü 100. Üzərində N. Həll edək. S 0 5000-dir. 1 üstə gəl R 12,5-dir. Məxrəzində 100. N isə 2-dir. 2-ni yazıram bu N-in yerinə. Yəni bura. Damın yazaq. 5000 vur. 1 üstə gəl. 12,5-ü 100-ə bölürəm. Eləyir nə? 0 tam 123. 1000-də 123. Kvadratı. 1-in üzərindən 1000-də 123 gəldikdə eləyir. 1 tam 1000-də 123. 1 tam 1000-də 123-ün üzərində kvadrat var. Deməli, bunu kalkulatorla hesablayasınız. Yəni 5000 vur 1 tam 1000-də 123 vur 1 tam 1000-də 123. Tapa hesablama sizin işiniz. Dördüncü bankda da o formada. Baxaq dördüncüyə. B bəndində demək bu üçüncü bankıydı. İndi dördüncü. Dördüncüdə R 14%. Məbləğ 10.000, müddət 3 il, yenə mürəkkəblə yazaq. S bərabər, düstur eyni, o bu düsturdur. S0-ın yerinə yazıram 1000-i, 10.000 daha doğrusu. Vur. Bir üstə gəl. R-in yerinə yazıram 14, 14 böl 100 olur. 14 böl 100. Üzərində N. N də 3, deməli üzərində 3. 10.000 vurulsun. Bu bir olur 1 ilə %14 toplayıram. 1 tam %14. Birbaşa 1 tam %14 kubu. Demək 10.000 vur. Vururam 1 tam %14. Vururam 1 tam %14. Vur. Sətirdən sətir ikisində vurma bu formada yazırlar. Vur 1 tam %14. Hə, bu vurmanı özünüz həll edərsiniz. İndi baxaq başqasına. C bəndində görək nə deyir. 4000 manat məbləğində məbləğ. 4000 manat məbləğində məbləğ. İllik 15%, 15% illik artımla banka qoyularsa, həm sadə, həm də mürəkkəb faiz artımı ilə 2 ildən sonra hansı məbləğə çevrilər? Bu artımlardan hansı sərfəlidir? Demək, 4000 manatı 2 cür həll edəcəyik. Demək, S bərabər 4000. S0 daha doğrusu.
İllik 15 faiz. 2 ildən sonra n bərabər 2 ildən. Əvvəl yazaq sadə ilə. S0 vur. 1 üstə gəl r vur. N böl 100. Üzərində n. Ya üzərində n de saçdım. S0 nesi oldu? 4000. Vur. 1 üstə gəl. R vur n. Yəni 15 vur 2. Yine 4000 vur. 15'i 2'ye vururum 30 eliyor. Düz değil mi? Biraz böyle götürün. 15'i vururum 2'ye 30. 30 ile de 100'ün bir tane 0'ı getirdi. Kaldı 10'da 3. 1 üstte gel 10'da 3. 1 tam 10'da 3. 4000 vur. 10'da 13. 1 vurdum ona üzerine geldim 3. 10 ile 4 getirdi. 4000 ixtisara git qaldı 400. 410-sa vuranda 4 dəfə onun nəsini yer? 52. Yanında da 2 dənə 0. Deməli 4000 manat pul banka qoyulsa 15% illik pulla sadə artımla 2 ildən sonra olacaq 5200 manat. İndi mürəkkəb artımdan baxaq. S bərabər S0 vur 1 üstə gəl R bölü 100 üzərində N. S0 yine 4000 vur. 1 üstte gel. R böl 100. 15 böl 100. N'in yerine yazarım 2. Mürekkep bize soruyor ki bu artımlardan hansı daha sərfəlidir? Elbette ki mürekkep daha sərfəli olacak. Demek ki 1 tam %15 götürsek bunu. 1 üstte gel %15 1 tam %15 eder. Bunun kvadratı. 4000 vur 1 tam %15 vur 1 tam %15. Bunu ise sizin özünüz bu boydan hesabda ben bu boyda hesaplamanı burada alt alta yazıp sütun şeklinde hesaplamak istemiyorum. Soruşur hansı sözsüz ki mürekkep daha artım olacak. Bir cevap tapdıq bu sadənin cevabı oldu bu. Mürəkkəbin cavabı bu. Və bizə deyir ki, bu artımlardan hansı daha sərfəlidir? Artımlardan sərfəli olan mürəkkəbdir. Niyə dondu? Tez olmuşam. Yazdı. Yəqin dəftərdəndir. Və salam. Bu belə. Dördüncü için yazıq C bəndi. Hər banka qoyulan məbləğin 10%-ə qədər artımı. R bərabər 10% çaşdı. Qoyulan məbləğ, banka qoyulan 5000 manat pul, ilkin məbləğ. N bərabər 3. 3 ildən sonra hansı məbləğə çevirirlər? S bərabər. S0 vur. Sadə düsturdu. Çünki hər il qoyulan məbləğin artırsa, yəni hər növbəti il ilkin məbləğin 10%-ə qədər artırsa, bu olur sadə. Yəni sadəcə yerinə qoyub həll edirik. 5000. Yəni bunun yerinə yazıram 5000. Vur 1 üstə gəl. R vur N. 10 vur 3. Məxrəcdə 100. Məsələn, bunun cavabını kim tapacaq? Əlbəttə ki, siz tapacaqsınız. Deməli, Azər hər il qoyulan məbləğin 12,5%-ə qədər artımla kredit verən bankdan 5000 manat götürdü. İlkin məbləğ 5000. Bu qədər faizlə pul götürüb. A bəndi 6 aydan sonra banka nə qədər pul qaytarmalıdır? Deməli, N bərabər 6 ay. 6 ay elə bir şey, birin neçə il olduğunu tapmaq üçün 6-nı bölürəm nəyə 12. Çünki 1 ilə 12 aydır.
Yani ikide bir il. Beyben de diyor ki 15 ay. Demek o da beraber 15'i bölürüm neye? 12'ye tapıram neçə ildi? 15 ile 12 ixtisar gedir 3'e kalır. 4 dəfə 3, 5. 4'də 5 il. Bunu karışık ayda çevirmirəm. Çünkü onsuz da həll eləyəndə təzən yenə döndürməliyik. Deməli S bərabər nə? Bak bu düstur. Sadə düstur. Hər il qoyulan məbləğin 12%, tam 15% qədər artım verir. Bak. Bak bizdən bunu istəyir. Sadə ilə. Olur nə? S0. S0'ın yerine yazıram 5000. Vur. Bir üstə gəl. R vur N. R 12 tam 10'da 5. N 2'de 1. Məxrəcdə də 100. Da bunu da və bunu da. B bəndini də ayrıca siz özünüz həll edəcəksiniz. 8-ci məsələdə deyir, hesablama zamanı məlum oldu ki, şəhər əhalisinin avtomobillərinin sayı hər il əvvəlki ilə nisbətən 15% artır. Hər il əvvəlki ilə nisbətən artır. Deməli, bu mürəkkəb faizdir. Deməli, R bərabər 15%. Son 5 il ərzində N bərabər 5. Avtomobilinin sayının təxmini neçə dəfə artdığını müəyyən edin. Deməli, S bərabər S0 vur. Bir üstə gəl R böl N, R böl 100 üzərində N. S0 vur. S0 indi konkret bir, hər hansı bir diye ədəd də, məsələn, deyək ki 10.000 maşın idi. Amma ədədə çevirəm. S0 ilə S0 kimi saxlayıram. Bir üstə gəl R böl 100. 15 böl 100. Üzərində N. Yəni 5. Bir üstə gəl. Demək S0 vur. Bir üstə gəl 100. Bir tam 15. Üzərində 5. İndi biz bunu neçə dəfə artdığını bilmək üçün bir tam 15-i 5 dəfə özünə vurub sözsüz ki bunu kalkulatorun uğrunda. Bu hesablama sizin de oradan da təşkiliklere kadar yuvarlaşdırarsınız. Həllənik. Bu kadar. Aziz şagirdler, aziz balalar, mürəkkəb faiz artım dönüşüsü de bizim için bitti. Sağ olun, Allah'a emanet olun.